Bugün Bakı metrosunda qatarların hərəkətində 5 dəqiqədən çox fasilə olub. Unikal.org xəbər verir ki, bununla bağlı Bakı metropoliteni açıq səhmdar cəmiyyətinin məlumatında deyilir. 28 may nizami xətləri boyunca hərəkət edən qatarın maşinist kabinasında qapıların avtomatik bloklayıcı siqnalı işə düşüb. Bu səbəbdən maşinist qatarı saxlayaraq siqnalla bağlı 3-cü vagonun müvafiq qapısına baxış keçirib. Nəticədə 2 qatar arasında 6 dəqiqəyə yaxın interval yaranıb və yubanma olub. Bu isə qatarda olan bəzi sərnişinlərin qorxmasına səbəb olub. Problem həll olunduqdan sonra isə qatarların hərəkəti təmin edilib. Məlumatda bildirilir ki, bloklayıcı siqnalın işə düşməsinə səbəb sərnişinin vagonun qapısına müdaxilə etməsi olub.